Prezident ofisinin rəhbərinin müşaviri Aleksey Arestoviç Telegram kanalında bildirib ki, Rusiyanın Ukraynaya qarşı müharibəsinin ikinci mərhələsi rəsmən başlayıb. Biz onların hərəkətə başlamasını gözləməyəcəyik, artıq özümüz hərəkətə başlamışıq deyən Arestoviç, Ukrayna əskərlərinin taktikasını aktiv müdafiə adlandırıb. Onun sözlərinə görə hazırda döyüşlər Azovstaldan bir neçə kilometr aralıda gedir. Bununla yanaşı Lugansk vilayət administrasiyasının sədri Sergey Qayday Facebook'da yazıb ki, Rusiya silahlı qüvvələri Ukraynanın Lugansk vilayətinin Kreminna şəhərinə daxil olub. Onun sözlərinə görə hazırda şəhərdə küçə döyüşləri gedir, evakuasiya isə mümkün deyil. Qeyd edək ki, Kreminna şəhərinin əhalisi 18.417 nəfərdir. Şəhər hələ 2014-cü ildə alovlanan Ukrayna-Rusiya münaqişəsində döyüş arenasına çevrilib. Həmin dövrdə gedən şiddətli döyüşlərə baxmayaraq, Ukrayna silahlı qüvvələri şəhəri nəzarət altında saxlaya bilib. Cari ilin mart ayında Rusiya qüvvələrinin Ukraynaya hücumunu dəstəkləyən şəhər meri küçədə ölü tapılıb. Həmin gün Rusiya qoşunları Kreminnayanın 15 km yaxınlığında idilər.